6 il sonra tapılan qoyundan bir ambaryum qırxdılar. 2016-cı il Tazmaniyadakı canavarlar üçün uğursuz başlayıb. Belə ki, 2010-cu ildə fermadan qaçan və bir daha geri dönməyən qoyun 6 il sonra sağ-salamat tapılıb. İllər sonra itkin düşən qoyunla qarşılaşan sahibi Peter Jones qoyunun necə deyərlər tanınmaz halda olmasından şübhələnib. İllərdir qırxılmadığından yunu o qədər çoxalıb ki, hətta bu ağırlığa görə hərəkət edə bilmirmiş. 6 il ərzində möcüzə nəticəsində sağ qalan və meşədə yaşadığı məlum olan qoyunun sahibi həmin heyvanı ağır yükdən xilas edib. 6 il ərzində ilk dəfə qırxılan qoyunun bədənindən onlarla kiloqram ağırlığında yun çıxıb. Yerli sakinlər qoyunun qırxılmasına tamaşa etmək üçün fermer Derek Turvin'in qonağı olub. Neçə illər qayçı üzünə həsrət qalsa da, qoyun öz yununa görə rekord vura bilməyib. Bir müddət əvvəl Avstraliyada bir qoyundan 41 kiloqram yun qırxılmışdı.